Cari il fevralın 27-sində Azərbaycan Respublikasında yeni koronavirus infeksiyasına qarşı 16.980 nəfər vaksinasiya olunub. Bu barədə Publika Nöqtaz Nazirlər Kabineti yanında operativ qərargaha istinadən xəbər verir. Hazırki dövrədək ölkəmizdə koronavirus infeksiyasına qarşı 273.198 nəfər peyvəndləmə prosesində iştirak edib. Vaksinasiya Respublikamızın bütün rayonlarında uğurla davam etdirilir. Bəzi kütləvi informasiya vasitələrində Azərbaycan ordusu hərbi qulluqçusunun Füzuli rayonu istiqamətində güya mina partlaması nəticəsində həlak olması barədə məlumat yayılıb. Hadisə ilə bağlı Müdafiə Nazirliyindən redaktor Nöqtaza bildirilib ki, Ağdam rayonu ərazisində yerləşən hərbi hissələrdən birində xidmət keçən hərbi qulluqçumuz Musayev Səhman Qəşəmoğlu fevralın 27-sində səhər saatlarında mina partlaması nəticəsində deyil, ilkin məlumata əsasən təhlükəsizlik qaydalarının pozulması nəticəsində həlak olub. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Nazirlik bir daha kütləvi informasiya vasitələri nümayəndələrinə müraciət edərək bildirir ki, Müdafiə Nazirliyi tərəfindən rəsmi təsdiq olunmayan məlumatları ictimailəşdirməsinlər. Moskvada Xocalı faciəsi qurbanlarının xatirəsinə həsr olunmuş gecə keçirilib. Axar Nöqtaz xəbər verir ki, Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi və Azərbaycanın Rusiya Federasiyasındakı səfirliyi tərəfindən təşkil olunan gecəni səfir Polad Bülbüloğlu açıb. Səfir qeyd edib ki, bugün uzun illərdən bəri ilk dəfə olaraq Azərbaycan xalqı bu günü xüsusi hissi ilə qeyd edir. Biz bunu igid ordumuzun cəsur oğulları, güclü və müdrik Ali Baş Komandanın rəhbərliyi sayəsində çoxdan gözlənilən qələbəni qazanan qalib xalq kimi qeyd edirik. Biz bugün gələcəyə inamla baxırıq, çünki bütün dünya bizim nə qədər güclü və müasir ordumuzun, əskər və zabitlərimizin mənəviyyatının nə qədər yüksək olduğuna, Prezidentimiz və Ali Komandirimiz İlham Əliyevin iradəsinin nə qədər güclü və sarsılmaz olduğundan əmindir. Onun sözlərinə görə bu müharibə bizə düşmən tərəfindən işğal olunmuş əraziləri qaytarmaqla yanaşı şərəf və ləyaqətimizi qaytardı və çox millətli Azərbaycan xalqını birləşdirdi. Azərbaycanda yaşayan bütün etnik qrupların nümayəndələri, ruslar və ləzgilər, yəhudilər, və tatlar, avarlar və üdünlər, saxurlar və ukraynalılar, tatarlar və gürcülər öz vətənləri, böyüyü başa çatdıqları torpaqlarda uşaqlarının gələcəyi və valideynlərinin sülh içində yaşamaları naminə mübarizə aparıblar. Ermənistan Prezidentinin Baş Qərargah rəisi Onik Qasparyanın vəzifədən azad edilməsi haqqında təqdimatından imtina etməsi barədə qərarı anlaşılmazdır. Publika Nöqtaz Axar Nöqtazı istinadla xəbər verir ki, bu sözləri Başnazir Nikol Paşinyan Facebookda canlı yayım edərkən deyib. O bildirib ki, bu mövzuda vətəndaşlarla 1 mart mitingində danışacaq. Paşinyan 1 mart mitingində yeni qarşıdurmalar olacağı barədə yayılan məlumatı təkzib edib. O deyib ki, 1 mart faciəsinin təkrarlanması mümkün deyil. O mitingdə Armin Sarkisyanın təqdimatdan anlaşılmaz imtinası, 1 martla bağlı istintaqın gedişi, həmçinin hərbi qiyam cəhdi haqda danışacağını vurğulayıb. Mən göstərəcəm ki, prezidentin qərarı əsassızdır, heç bir qanuna sığmır və bu çox ciddi bir danışıq olacaq. O, baş qərargahın siyasi bəyanatının tam qəbul edilməz olduğunu qeyd etməklə bərabər, bir müddət öncə Ali Məhkəmə Şurasının da analoji addımını unutmamaq gərəkdiyini deyib. Qeyd edək ki, Armin Sarkisyan Qasparyanın vəzifədən azad edilməsi barədə baş nazirin təqdimatını geri qaytarıb. Təqdimat geri qaydan kimi Paşinyan dərhal ikinci təqdimatı göndərib və Sarkisyanın təqdimatdan imtinasının ölkədəki stabilliyə xidmət etmədiyini bildirib. Nikol Paşinyanın mitingi sabah saat 18:30-da təyin edilib. Bugün Şuşa Fatih xüsusi təyinatlı qüvvələrin komandanı general-leytenant Hikmət Mirzəyevin doğum günüdür. Hikmət Mirzəyev müasir həb tariximizin ən önəmli simalarından biridir. O, ümumilli lider Heydər Əliyevin prezident olduğu illərdə polkovnik-leytenant hərbi rütbəsi daşıyıb. Ona polkovnik rütbəsini də məhz Heydər Əliyev təqdim edib. Hikmət Mirzəyev 19 yanvar 2002-ci ildə Ulu Öndər Heydər Əliyevin imzaladığı sərəncamla general-mayor ali hərbi rütbəsinə layiq görülüb. Hikmət Mirzəyev 24 iyun 2003-cü ildə Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyünün müdafiəsində xüsusi xidmətlərinə və özünün xidməti vəzifələrini hərbi hissə həvalə edilmiş vəzifələrin yerinə yetirilməsində fərqləndiyinə görə Heydər Əliyevin fərmanı ilə igidliyə görə medalı ilə təltif edilib. 24 iyun 2015-ci ildə isə Hikmət Mirzəyev Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunub. Hikmət İzzətoğlu Mirzəyev Biləsuvar rayonunda doğulub. 2016-cı ilin aprelində və 2020-ci ildə Dağlıq Qarabağ
Qarabağda aparılan hərbi əməliyyatların rəhbərlərindəndir. O, bundan öncə Cəbrayıl rayonunun 27 il davam edən işğaldan azad edilməsi əməliyyatına başçılıq edib. Bu münasibətlə dövlət başçısı Mirzəyevə zəng edərək onu təbrik edib. Daha sonra isə Ali Baş Komandanın 17 oktyabrda imzaladığı sərəncamla ona general-leytenant ali hərbi rütbəsi verilib. Onu da bildirək ki, 2016-cı ilin aprel döyüşlərində iştirak etmiş torpaqların azad edilməsində əsas rol oynayan xüsusi təyinatlar 2018-ci ildə ordunun 100 illiyi münasibətilə keçirilən hərbi paradda general Hikmət Mirzəyevin başçılığı altında keçiblər. Şuşa işğaldan azad olan gün Azərbaycan prezidenti, silahlı qüvvələrin ali baş komandanı İlham Əliyev birlik komandiri Hikmət Mirzəyevə zəng edib. Ali baş komandan Şuşa şəhərinin işğaldan azad edilməsində qəhrəmancasına və rəşadətlə iştirak etmiş hərbi qulluqçulara silahlı qüvvələrimizin bütün şəxsi heyətinə təbriklərini çatdırıb. Qarabağ müharibəsi zamanı Azərbaycanla sərhəddə xüsusi radar sistemləri və dinləmə stansiyaları quraşdıran İranın əldə etdiyi məlumatları Ermənistan baş qərargahı ilə paylaşdığı ortaya çıxıb. Yeni Sabah Nöqtaz Türkiyənin Xəbər 7 telekanalına istinadən məlumat verir ki, 27 sentyabr 2020-ci ildə Azərbaycanla Ermənistan arasında başlayan Qarabağ müharibəsində İranın Ermənistan rəhbərliyinə ciddi kəşfiyyat dəstəyi verməsi ilə bağlı faktlar üzə çıxıb. Məlumatlara görə müharibənin ilk günlərindən etibarən İran tərəfi 70-80 nəfərlik xüsusi avadanlıqlarla təchiz edilmiş qrup və texnikanı Qarabağ sərhədində yerləşdirib. Cəbrayıldə yerləşən Xudafərin körpüsünə paralel xətt üzərində mövqelənən İran əsgər və texniki mütəxəssisləri, pualar, döyüş təyyarələri və vertolyotların hava hərəkətini, Azərbaycan əsgərlərinin radio frekanslarını izlədikləri məlum olub. Kanal İrandakı mənbələrinə istinadən Ayaz Giraridə inşa edilmiş xüsusi radar sistemlərini və dinləmə stansiyaları yerləşdirən İran əsgərlərinin bu məlumatları Ermənistan baş qərargahı ilə paylaşdığını bildirib. İranlı mənbə sərhəd xəttində inşa edilmiş bazaya uzun müddət heç bir mülki şəxsin buraxılmadığını qeyd edərək, bu yer tamamilə türk kənd və qəsəbələrindən ibarətdir. Bu səbəbdən İran əsgərləri fövqəldə təhlükəsizlik tədbirləri ilə baza ərazisini qoruyurdular, deyə qeyd edib. Kanal açıqlamasında Azərbaycandakı təlimlərdə iştirak etmək yüksək rütbəli Türkiyə hərbçisi İranın müharibə zamanı bəzi xüsusi məlumatlar əldə etməyə çalışdığını qeyd edib. Hərbçi İran kəşfiyyatının Azərbaycanın pualları, döyüş təyyarələri və helikopterlərinin yerləşmələri, əməliyyat strategiyaları və taktikaları haqqında məlumat əldə etmək üçün fərqli üsullar tətbiq etdiyini söyləyib. Xocalı soyqırımını heç kəs unutmamalıdır. Biz bu faciənin baş vermə səbəbini anlamalıyıq. Bunun səbəbi Azərbaycan və erməni xalqı arasındakı münaqişə deyil. Azərbaycan 2-ci Qarabağ müharibəsindəki qələbə ilə əslində erməni xalqını da azad etmiş oldu. Milli Nöqtaz AP-yə istinadla xəbər verir ki, bunu rusiyalı jurnalist ictimai xadim Maksim Şevçenko Moskvada Xocalı soyqırımı qurbanlarını anım gecəsində çıxışında bildirib. Maksim Şevçenko deyib ki, ermənilər nə vaxtsa bunu anlayacaqlar. Mənə elə gəlir ki, artıq anlamağa başlayıblar. Cənubi Qafqaz əməkdaşlıq zonası olmalıdır. İnsanlar müharibə etməməlidirlər, düşünməməlidirlər ki, burada Strabon, Herodot dövründə kim yaşayıb? Onlar ticarət həyatlarını yaxşılaşdırmaq haqqında düşünməlidirlər, sərhədləri açmalıdırlar, milliyyətçilikdən əl çəkməlidirlər. Rusiyalı jurnalist qeyd edib ki, 2-ci Qarabağ müharibəsində Gəncəyə atılan raketin Xocalının davamı idi. Mən bu hadisədən sonra Gəncədə Skat raketlərinin düşdüyü yerdə oldum. Raketin atıldığı yerdə heç bir hərbi obyekt yox idi. Bu dinç əhalini məhv etmək üçün atılmışdı. Bu raket atanlarla Xocalını törədənlər eyni adamlardır. Gəncə terroru Xocalının davamı idi. Nə qədər ki Rusiyada, Ermənistanda, Avropada, Qərbdə olan məlum millətçi qüvvələr layiqli qiymətini almayacaq, bunun davamı olacaq. Əziz azərbaycanlılar, biz Rusiya xalqının nümayəndələri, dünyanın sağlam düşüncəli insanları sizinləyik. Nasizmə, rasizmə qarşı mübarizədə sizinləyik. Ona görə də Xocalı yaddaşı sadəcə kədərli gün deyil, həm də bizim mübarizəmizin davam etməsidir. İkinci Qarabağ müharibəsi təkcə torpaqların işğaldan edilməsi Xocalının qisası deyil, həm də vaxtilə babalarımızın vuruşduğu nasizmə qarşı müharibə idi. Təəssüflər olsun ki, biz bugün Rusiyada ikili standartla yanaşmanı görürük. Haqlı mövqe olan azərbaycanlı jurnalist işini itirir, lakin Azərbaycanı açıq təhqir edən deputat Vitali Milonov barəsində heç bir tədbir görülmür. Milonovun Azərbaycana münasibətdə nasiz fikirlərinə Rusiya cəmiyyəti tərəfindən heç bir qiymət verilmədi. Maksim Şevçenko Xocalı faciəsinin nasizlərinin törətdiyi hərbi cinayət olduğunu söyləyib. Onlar bunu ərazinin etnik təmizlənməsi üçün etmişdilər. Bu cür cinayətlərə
tribunalarda baxılır. Xocalı cinayəti də öz qiymətini almalıdır. Hesab edirəm ki, beynəlxalq səviyyədə buna qiymət verilməlidir. Bu azərbaycanlılarla ermənilər arasındakı məsələ deyil. Əminəm ki, bir çox ermənilər Xocalı faciəsinin detallarını biləndən sonra ona nifrətə baxacaqlar. Düşünürəm ki, erməni xalqı Xocalıda nasistlərin törətdiklərini biləndən sonra həmin qüvvələrdən imtina edəcəklər. Ona görə də nə qədər ki, Xocalının beynəlxalq səviyyədə tanınmasına nail olmamışıq, bu gün biz hər günü xatırlamalıyıq. Bu ermənilərin əleyhinə, azərbaycanlıların xeyrinə deyil. Bu nasizmin əleyhinə, insanlığın və ədalətin lehinədir.